Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Suriyadan İsrail ərazisinə zenit raketi atılıb və havada partlayıb. Onun parçaları Rahat şəhərinə düşüb. İsrail Müdafiə Qüvvələri buraxılış qurğusuna və digər hədəflərə cavab zərbəsi indirib. Oxu24.com xəbər verir ki, bu barədə İsrail kütləvi informasiya vasitələri məlumat yayıb. Raketin buraxılışı gecə yarısına yaxın qeydə alınıb. Saat 02:00 radələrində mətbuat xidməti İsrail Hərbi Hava Qüvvələrinin cavab zərbəsi indirdiyini bildirib. Raketin atıldığı qurğu və əlavə hədəflər vurulub. Suriyanın Sana Agentliyi Suriyanın hava hücumundan müdafiə sisteminin Homs bölgəsində işə salındığını bildirib. Suriya müxalifətinin saytları Tartus bölgəsində partlayış səslərinin eşidildiyini yazıb. İsrailin Yenet saytı yazır ki, təxminən 60 il əvvəl istehsal olunmuş S-200 zenit raketinin fragmentləri rahatın üzərinə düşüb. Bildirilib ki, raket 400 kilometrdən çox uçub. Qazet qeyd edib ki, əgər bu həqiqətən də S-200 raketi idisə, o zaman bu raket uçan məsafə rekordu qeydə alınmışdı. Mümkündür ki, bu İsrail ərazisinə hədəflənmiş raket buraxılışıdır və İsrail Hərbi Hava Qüvvələrinin hücumunun dəf edərkən təsadüf buraxılış deyil, deyə Said yazır.